kasıb ailədən, fəhlə ailəsindən yaradıcı insan çıxanda daha Allaha xoş gedir. Yəni, əslində elə o ailəyə lazımdır belə bir yaradıcı insan. Mən indi nə demək istəyirəm, ona gətirib çıxaracaq. Biz ailədə çox uşaq olmuşuq da, 6 uşaq olmuşuq. Evin də böyük uşağı özüm olmuşam. Hamısı da məndən 2 yaş, 1 yaş belə bir-birinin arasında fərqlər var və siz deyirsiniz elə uşaq qalmışam. Amma mənimlə gəl ki, mən daha tez böyüdüm. Sadəcə olaraq uşaq formasında qaldım. O uşaqları hamısını özüm... Yerbə yer etdiniz, el diliyle desəz. Yox, anam işlədi, atam işlədi. Belə Allah keçsin mənim günahımdan, bağışlasınlar mənim. Deyirlər, sağ əl verdiyiniz, sol əl bilməməlidir. Ha, amma ki, bu elə bir şeydir ki, evin içində olan o uşaqları özüm böyütdüm. O vaxtı heç bezlər yox idi, məsəl üçün. Özümün 4 yaşım var idi, 5 yaşım var idi. Məsələn, öyrənmişdim yemək pişirmək, kaşasıdır, siməsidir. O uşaqlar hamısı dırnağımdan, necə deyərlər, bu balaca əllərini özüm bəliyirdim, özüm böyüdürdüm. Sanki mənim öz uşağımda. Yəni ki, uşaqlıqdan elə həyatım böyük kimi, bilmirəm, oldu. Və həmişə də Allahdan dilədim ki, mənə arzuladığım, istədiyim sənəti, peşəni, və içində onun ruzusu da bol olsun ki, mən insanlara kömək eləyim. Məsələn, elə birinci öz ailəmə, çox uşağı görəm, anam birini çatdırır, birini çatdırmır. Bilmirəm ki, ya tez böyüdüm, ya heç böyümədim. Yani bütün hallarda uşaqlığınızı yaşamadınız. Hə, yaşamadım, olar. Hmm. Gedirdim düz balaca-balaca əllərinə. Bu əllərlə nağra çalırdım, 6-cı sinifdə oxuyurdum Bəli. Da. Məsəl üçün, anam 160 rublun vaxtından danışıram, maaş alırdı. Mən amma bir dənə toyumda 100 rublu qazanırdım. Hmm. Amma o əlimin suluqları, əlimin mazolları gəlirdim evə, spirtlə kompres eləyirdim. Səhərə kimi sümüklərimin ağrısı, səhər yenə də toya getmək lazımdır, yenə döyəcləmək lazımdır. Yəni, onun eşqində olmadım ki, bunu ad üçün eləyirəm. Yox, əsas mən istədiyimi Allah verdi mənə. Ən kasıb, bax, balaca 2 dənə otağımız var idi. 6 dənə uşaq necə yerləşirdik, ana, ata, 8 nəfər adam. Ondan sonra ondan da balacasını Allah bizə qismət elədi. 2 otaqdan çıxdıq, gəldik, ümumiyyətlə bir dənə otağa düşdük. 8 nəfər bir dənə otağın içində. Ulu Öndərin mənim 2002-ci ildə özünün şəxsi imzası ilə məni Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına layiq görməsi mənim üçün şəxsən elə o zamanlarda mən demişdim, bu artıq mənə yetərlidir. Çünki mənim atam Allah keçənlərə yəni rəhmət eləsin, mən bu sənətdə olmağıma çox böyük etiraz edirdi və mən ona görə tək qaldım bu sənətin içində. Mənim heç vaxt patişkam olmadı da. Yəni, insanlar həmişə baxdım, atalı olmadı. Hə, atası, anası, hamısının valideynləri, uşaqları gəlirdilər festivallara və yaxud hansısa bir musiqi. Mən tək olurdum həmişə orada. Və atam mənə çağırdı o addan sonra. Mənə dedi, sən halal olsun. Yəni, bizim barışığımız neçə ildən sonra bu ada görə oldu. Mən ona görə də mənim üçün o sənətimə aid olan hissə bununla da bitmir. Yəni, bununla yaranır, bununla da davam edir ola bilsin. Ya yekunlaşır. Mənim üçün o ulu öndərimizin mənə verdiyi o dəyəri bəs edir mənə. Bayaqları qeyd elədim, o günəşli yatağında baş verən faciə hər birimizi üzdü və siz həmin ərəfədə konsertə hazırlaşırdınız və o üzdən də əlbəttə ki, o konserti verməyiniz doğru olmazdı. Əlbəttə. Və nəticədə sizin eviniz bankda girovda oldu və siz stres yaşadınız. İllərlə o stresi yaşadınız ki, bir gün, bu gün evsiz qalacağım. Bir çoxlarını evli edən Aygün 2015-ci ildən sonra bir müddət, bir neçə il o acı ilə yaşadı. Dəydi mi o stresə? Bugün həmin ev var. Nə yoxdur? Düz deyirsiniz, ola da bilər. O stresdən, baxın, mən indi xəstələnmişəm. Uşağım neçə vaxt əziyyət çəkdi. Amma şükür olsun. Bugünə də çox şükür. Sağ olun bizim prezidentimiz.
Yani en azından benim uşağım bu problemi yaşayası olmadı da. Şükür olsun Allah'a, çok şükür. Evimiz de gayet de. Aslında bu mənə həmişə gözlədiyim olub ki, Allah mənə imtihana çəksin. Mən Allah'la təkbətək qalıb. Necəsə mən onun əziyyətini mi deyim, necəsə mən hiss eləyim onun varlığını başımın üstündə. Hiss eləyirsiniz? Həlbəttə ki. Təkbətək qalanda Allah'la nə danışırsınız? Ha. Uşaqlıqdan o qədər danışmışam ki, hərdən üzr istəyirəm sizdən, bağışlayınız mənə. Öz evladımı da gördüm ki, çıxıb balkonda əllərini açıb Allah'a dua edir. Deyirəm, nə deyirsən, Allah babana söhbət edirəm, nə deyirsən. Ona deyir, demək olmaz ki, onda sənin arzuların həyata keçməz. Sən Allah istədiklərin... saxla, neçə yaşı var qızınızın? İndi artıq 14 yaşı. Maşallah. Bir gün çox-çox üzr istəyirəm, mənə bağışlayız, ayıbdır bizim üçün danışma bu şeydə. Belə üzüm ayağımızın altına. Doğrudan yaxşı ki, mən ana oldum və bildim ki, mən atamı çox istəmişəm həmişə. Həmişə də anam qınaq nöqtəsində, nəzərində olub mənim gözümdə ki, yox, sən düz deyilsən, mənim atam düzdür. Və evlad işində gördüm ki, analar ana, düz olur. Hə, ev, məhz evlada aid olan hissə anaya məxsusdur. Bitti. Bir mənalı. Allah Taala xalqımız tərəfindən mənə çox gözəl nemət bəxş elədi ki, balacadan tutmuş böyüyə kimi hamısı mənə sevir, hamısı mənə hörmət eləyir, hamısı mən sənətimi, yaradıcılığımı alqışlayır. Bundan böyük nemət, bundan böyük sevgi. Demək, Allah səni sevir, Allahın sən yadındasan ki, bunu zahirən də insana göstərir. Yaşamaq çətindir. Ölmək asandır. O hamısından çətindir. Nə deyirəm? Onun sözlə ifadə eləmək olmaz ki. O gərək neçə saat oturasan, hansısa bir söhbətin 3 saat, 5 saat mı bilmirəm, 10 saat, bəlkə də bir sutka oturasan, danışasan, hansısa bir məqamda o lazım olan cümləni və ya sözü tapasan ki, onu necə ifadə eləmək olar? Ölümdən qorxmalıyıq. Bilmirəm ki. Mən amma fikirləşirəm ki, mən ölümü sevə bilərəm. Sadəcə olaraq indi vaxtı deyil.